Təbriz bir mənzil 12-də yaşayırdım. Deməli 18-ci ildən mən bacım bir həyətdə yaşayırdı. Bir həyətdə yaşayırdı, qonşu idi. Ayrı-ayrı evlər idi, ayrı-ayrı küçələrimiz var idi bizim. Bizlə gəlib ayrı-ayrı müqavilə bağladılar. Qonşu idi, indi ayrı-ayrı. 18-ci ildə, 6 ildə axı. Artıq 6 ildir. Müqavilə bağladılar ki, bəs fərəzə bir otaqlı ev veriləcək, burada tikiləcək yeni bir otaqlı təmirli ev veriləcək. Bəs ayda da 300 manat pul ayrılırlar bizim. 6 ildir, 5 il keçəndən sonra bizi dəvət edirlər, bizə bir dənə ev verdilər, 78 kvadrat təmirsiz ev. Biz deyirik ki, bunu kimə versən, biz iki dənə ailə ayrı, ayrı-ayrı ailələri, biz birlik siz qohumsunuz, iki dənə ailə olsun, kötün bir yerdə yaşayın. Biz deyirik ki, belə şey olsun, siz müqavilənin, bir müqavilə var burada, qol çəkmişsiniz bizi ayrı-ayrı ev vermək üçün. Deyirlər, bizim sizə, bizim əvəzində belə fikirləşirlər ki, məsələt görürük ki, satın burada evi deyir, gedin Əhmədlilə, Günəşlilə deyir, bunun pulunda ayrı-ayrı evlər alın, yaşayın. Demək, bu şirkətin məqsədi sizə burada əvəzənmə müqaviləsi ilədir, daxili müqavilə ilə verirlər sizə evə. Bunun müqavilə bağlanılır bizdən, bələ deyək. Yəni, kompensasiya ödəmirlər, sadəcə olaraq daxili müqavilə ilə, hə? Bələ, ayda da ki, 300 manat ərəmizə pul verildi. Kirayə pulu verildi, ona ayrı, mənə o bankını ayrı, mən ayrı, ayrı müqavilələr, ayrı kupçalar. İndi 5 ildən sonra bilər ki, biz fikirləşmiş üçün əvəzdə sizə bir dənə ev verək, onu satın deyək, pulun götürün, bölüşün deyək, ayrı-ayrı, ya da bir yerdə burada qalın yaşayın. Bu qanunsuz bir şeydir. Amma sizlə bağlanan müqavilədə elə bir maddə yoxdur. Elə bir maddə yoxdur. Bu ayrı ailədir. Burada ümumiyyətlə neçə ailə olur və onların neçəsi bu problemlərlə üzləşir? Çox adamdır. Belənsə, biri gəlməlidir qonşulardan, onda da həmən şeydir. Ona evin birini verirlər, birini vermirlər. Bizə bir dənə ev verirlər, bir də köçün bir yerdə yaşayır. Yəni, bu qanunsuz bir şeydir, amma ki, o başqa ailədir. Mən başqa ailə, nə olsun biz qonmur? Başqa-başqa ailələrdir. Bizim evimizi siz ayrı-ayrı müqavilədə verməlisiniz. Axırda da bizə deyirlər ki, biz bir otaqlı burada net tikməmişik. Ancaq tikirlər, burada yaşayanlar var. Bir otaqlı ev tikməmişik, belə deyirlər bizə. Nə layihəni göstərirlər bizə, nə də ki, bizə ayrı-ayrı bir otaqlı evlər verir. Yox, 2 illik müqavilə bağlayıblar bizlə. Burada var müqavilə, olan qorulacaq. 2 illik müqavilə bağlı, 2 ildən sonra keçəcəksən sən öz evə, o biri vətəndaş öz evinə qurtardır getdi. İndi 5 ildən sonra dedilər ki, biz ümumiyyətlə bir otaqlı tikmədik. Baba ev yalsın. Deməli, 18-ci ildə, 18-ci ildə deməli, icra hakimiyyəti orqanı sərəncam verib tikintini tikməli idi Enturan şirkəti. Enturan şirkəti gəldi, bir qədər insanları köçürtdü. Sonra tikintini davam eləyə bilmədi. Yəqin ki, maliyyəsi çatmadı və insanları köçürdə bilmədi. Ondan sonra Olympus Park şirkəti gəldi. Olympus Park şirkəti gəldi. Sizə kim qəbul elədi onda Olympus Park şirkətindən? Çünki müqavilədə Elxan yazıb, amma sizə Olympus Park şirkətindən. Biz bu barədə Olympus Park şirkətinin rəhbəri Rafael Qarayevə bildirdi ki, o Enturan, biz bilək kimlə müqavilə bağlayırıq. Dedi ki, müqavilə bağlanır Enturanla, sadəcə olaraq Enturan tikintini apara bilmədiyinə görə mənə müraciət eləyib və tikintini biz davam elətdirəcəyik. O vaxtı köçürülmə zamanı müəyyən qayda qanunsuzluqlar, qayda pozuntuları zadı oldu, elədi. Bizi ilə notariat qaydada müqavilə bağlanılıb. İkinci dəfə? Xeyr, birinci dəfə. Enturan şirkəti ilə bağlanmışıq. Enturan şirkətindən də imza atan adam Asif Quliyev. Dünənləri onunla əlaqə saxlamışam. Deyir ki, mən 2 ildir işdən çıxmışam. Heç bir səlahiyyətim yoxdur. Orada gedən işlərdən xəbərim yoxdur. Yəni, bu şirkətin icraçı direktoru deyir. Şirkətin sahibi başqa adamdır. Sənədlərdə 2 ildə 3 nəfər direktor değişilib orada. Başqa-başqa adamlar. İndi biz Olympus şirkətinə 1 il bundan qabaq təxminən müraciət elədiyiz. Çəkilişlər oldu, hüquq mühafizə orqanları maraqlandı, sonra şirkət bəzi sakinlərdən xahiş elədi ki, lazım deyil şikayət eləmək, iş yubanacaq, biz sizin tikib qutaracaq, bitirəcək. Həmən vaxtı təxminən bir il idi tikinti işləri dayanmışdı. Sentyabr ayında, deməli, sentyabr ayında biz şikayət eləmişdik, şikayətdən vaz keçdik. Gəldik, haradasa təxminən hər iki binada, yarımçıq qalan binalarda. Hərəsində bir aya yaxın iş getdi, bir aya yaxın. Gözdən pərdə asmaq üçün bəzi işlər gördülər. Keçən ilin sonundan iki binanın içində heç bir iş görülməyib. Neçə ailə hal-hazırda evsizdir? Hal-hazırda 80-ə yaxın ailə.
evi sökülən ailələr. Hə. Amma bir tərəfdən də 80-ə yaxın ailədə, 80-dən çox ailədə pul ilə ev alanlardır. Yəni kompensasiya verdiklər də olur? Kompensasiya verilməyib. Əvəzləşdirmə olub, evi sökürəm, pilot layihədə əvəzinə ev verəcəm. Mən şirkətin bu layihə rəhbəri ilə danışanda, əlaqə saxlayanda, hələ keçən il, bir il bundan qabaq, dedim, Ziya Məmmədov. Ziya Məmmədov bildirdi ki, 50% Olympus Park şirkətinə məxsusdur, 50% Enturana. Maliyyə çətinliyimiz var, müəyyən tikinti materiallarına borcumuz yaranıb, yəni bildirdi ki, kərpicə borcumuz var, armatura borcumuz var. Şirkət tərəfindən şəriklər pulu verə bilməyiblər, binanı tikdirən adamlar, iki şirkət, Enturan və Olympus. Ona görə tikinti yarımçıq qalıb. Amma şikayətimizdən sonra, çəkiliş olandan sonra təxminən tikinti burada çəkiliş başladı. Bir ay tikiliş. Keçən il hardasa oktyabr ayındaydı. Sentyabr ayında çəkiliş oldu. Oktyabr ayından noyabr ayına kimi burada iş getdi. İndi təzədənlər neçə aydır iş dayanıb, heç bir iş getmir, kirayə pulları gecikir. İş də getmir, yəni dindirəndə də deyirlər ki, bankda problem var. Bankla maraqlanırıq, deyir, bankda heç bir problem yoxdur. Deyir, vergi hesabımıza həbs qoyub, vergi ilə maraqlanırıq, vergi deyir ki, heç bir problem yoxdur. Yəni, yenə deyirəm, köçürülmə zamanı qanunsuzluqlar olmuşdu, hər şey, köhnə küsülükləri, zatları biz yaddan çıxardıq. Bir il bundan qabaq hüquq mühafizə orqanlarına müraciət eləmişdi, ölkə başçısına müraciət eləməyə hazırlaşdı. Yenə şirkət nümayəndələri gəldilər, sakinləri razı saldılar ki, bizə 5-6 ay vaxt verin, tikinti də gedəcək, uzağı bir ilə sizin evinizi də tikib verəcək, kiray pulları da vaxtı-vaxtında veriləcək. Amma şirkət rəhbəri deyir ki, biz kimi böyük adamlar var. Sizdə məlumat var mı ki, bu şirkətlərin əsl sahibi kimidir? Kimlərin adı hallanır? Bu şirkətlər, Enturan şirkəti, deməli, məxsusdur, kağızın üzərində müxtəlif adamlar gedir, Asifdir, nə bilim, başqa-başqa adamlar gedir. Familiyasını bilmirəm, Adildir. Yəsi. Enturan şirkəti ona məxsusdur. Enturan şirkətindən Olympus-dan qabaq o aparırdı bizlə danışıqları. Sonra Olympus şirkəti gəldi, Olympus şirkəti ilə biz danışıq. Olympus şirkəti ilə də biz danışıq aparanda, mən bir dəfə Olympus şirkətində idim, bizim bir, deməli, külək olmuşdu, bizim bina hələ sökülməmişdi. Oradan bir tikintidə gedən binadan bir taxta parçası gəlib düşüb bizim qonşunun şəhsini sındırmışdı. Mən Olympus şirkətində idim o vaxt, danışıq gedirdi özümün çıxmağımla barədə. Onda mən bildirdim ki, deyirsiniz ki, qonşular bizə qarşı sərtdir, pis rəftar göstərirlər. Şüşəsi sınıb da gedin 20-30 man təxminən məbləğində, gedin şüşəsini düzəltdirin, temboli sizin bu tikintidən düşüb sınıb bu şüşə. Gedin vətəndaşla danışın, bildirin, bəlkə mələ sizlə danışacaq, razılaşacaq o vaxtı. Olympus şirkətinin əməkdaşı mənə bildirdi ki, bizim şirkət bizə verilmiş dəqiq təlimat əsasında işləyir. Dedi, görürsünüz, Bakı şəhərində müəyyən söküntülər var, bizim bütün layihələrimiz, heç biri bizim adımıza deyil, başqa şirkətlərin adınadır. Bizə müraciət edirlər ki, biz tikə bilmirik, vətəndaşları çıxarda bilmirik, siz gəlin tikin. Bütün layihələr, yarımçıq qalmış layihələrdir, biz gedirik onları davam elətdiririk. Niyə görə? Mən də soruşdum ki, sizin bu dəqiq, sizə deyirsiniz ki, dəqiq təlimat verir. Nədən ibarətdir bu dəqiq təlimat? Qayıtdı ki, biz vətəndaşın ayağına getmirik, biz vətəndaşa problem yaradırıq, vətəndaş özü bizim ayağımıza gəlsin. Təsəvvür eləyin, ölkə başçısı deyir ki, məmurlar xalqın xidmətçisidir, qulluqçusudur, məmurlar xalqın ayağına getməlidir, vətəndaşın ayağına getməlidir, onun problemindən maraqlanmalıdır ki, yerində həll eləyə bilsin. Hansısa iri ranglı məmurun himayə elədiyi şirkətin nümayəndəsi deyir ki, biz vətəndaşın ayağına getmirik, vətəndaşın ayağı yer alar, bizə daha çox tələb irəli sürər. Biz vətəndaşa problem yaradırıq ki, vətəndaş özü gəlsin bizim ayağımıza. Bu günləri də vətəndaş gedir ofisə, kirayə pulun istəyir, bir kəlmə deyirlər ki, gəlməyin bura, bizim pulumuz yoxdur, pulumuz olanda ödəyəcək, pulumuz nə vaxt olacaq? Biz onu sizə deməyə borclu deyilik. Cəfərov Natiq Ramazanoğlu, Ceyhun Hacıbəyli 4, ev mənzil içinin sahibi olmuşam. Yəni, öz pulumla almışam, şəxsi mülküm olub. Yəni, hər bir sənədim də olubdur, BT-dən olan sənədim, kutçam olubdur, hər bir sənədim. Qanun evimiz olub, amma bizdə müqavilənin nə cür bağlanmışıq? Məcburiyyət şəkilində bağlanmışıq.
Birinci şirkət bizə Entran gəlib. Entranı da kimliyi elmə məlum olmayan şəxsiyyətlər yaradıblar. Bir dənə də yetimin birini ona direktor qoyublar. O da gəlib sənədə imza atıb bizlə müqavilə bağlayıb. Amma şirkətin əsl sahibləri akulalar dalda gizləniblər. Onları ortaya çıxartmaq lazımdır. Bizim də dövlət başçımızdan xahişimiz odur ki, o başdakı akulaların əmlakları satılsın, nə bilim əlindəki mülkiyyətləri alınsın, satılsın, yönləndirsin bu binanın tikintisinə. Şəxsən mənim şikayətim odur, mən kirə pulunu almışam. Mənim tələbim emmə görədir. Mən 4 il nə qədərdir ücə kirələrdə qalıram. Mən nə qədər olar onun bunun qapısında qalmalıyam, həyəcan keçirməliyəm, stres keçirməliyəm, başqasının qapısında yaşamalıyam. Kirə pulu olmağa o vaxtı nə qədər verirdisə, indi o kirə pulu ondan 2 dəfə çox artıb. Müqavilənin də vaxtı keçib. Bizə Entran şirkəti birinci gəlmişdi. Entran şirkətinin də yanında icranın nümayəndəsi gəlmişdi. O icranın nümayəndəsi Entran şirkətindən daha çox cəmpaşanlıq eləyirdi. Yəni bizim buradan çıxartmağımıza. O pandemiya dövründə, 2020-ci ilin o pandemiya dövründə şəxsən mənim ailəmi, evimi arxa evlər razılaşmışdı, biz razılaşmamışdıq. Mən də razılaşmamağımın səbəbi o idi ki, mən dəqiq bilirdim ki, bu şirkətin heç bir pulu yox. Yəni fond. Mən, Nazirə Kabinetinin qərarında da göstərilir ki, gedib elə bir şirkət tapmalısan ki, o pilot layihədir. Yəni onun pulu olsun, bu tikintini apara bilsin. İcra hakiminin burada bilmirəm nə marağı var idisə, getdi elə bir şirkət tapdı ki, heç o şirkətin, üzr istəyirəm, mən onu dəfələrlə deyirəm, bir lapatqası da yox idi tikinti tiksin. Bunlar buradan qazanc güdürdülər, nəsə biz də biz kasıb vətəndaşların evlərini ələ keçirsin, mülkiyyətini ələ keçirsin, satsınlar, söksünlər, yesinlər. Bunların məqsədi buydu. Bu da gəldi, heç bir tikinti tikənmədi, bankdan kredit götürmək istəyirdilər. Başdan bunlara kredit vermədi, getdi Olympus Parkı bunlar özünə şərik qoşdular. Olympus Parkda indi gəldi bizə qəsdən, ekskuvatorla, mənim şəxsən özümdə video var. Mənim evimi necə uçurdular, ailəmin evimdə xəstəm var. Bu bir dəqiqədə stres, əsəb xəstəsidir. Yəni hər gün dərmanla yaşayır. Sultanov Vüqar. Vüqar bəy, siz də burada əvvəldən yaşayan insanınız ailədə? Mən 30 neçə ildir bu binanın yerindəki həyət evidir, mən burada yaşayırdım. Yəni tam uşaqlıqdan burada böyümüşəm. Özüm də müharibə veteraniyam və şəhid qardaşıyam. Yəni bu şirkət, Olympus şirkəti, biz Entran şirkətindən müqavilə imzalamırdıq, biz razılaşmırdıq. Çünki bilirdik ki, onların qüvvəsi yoxdur bina tikməyə. Bu Olympus şirkətinin nümayəndələri gəldi. Bizə xahiş elədi ki, siz Entran şirkətindən müqavilə imzalayın, amma binanı biz tikəcəyik. Biz sizə söz veririk, biz tikəcəyik, 2 il ərzində sizin evlərinizi təhvil verəcəyik. Heç bir sual etdiniz mi ki, əgər bu tikilini siz tikirsinizsə, niyə biz bəs başqa bir şirkətlə müqavilə bağlayırız? Biz sual elədik, onlar dedilər ki, bu sahəni Entran şirkəti alıb. Artıq bir binanın da tikilişinə başlanmışdı. Ona görə dedilər ki, biz təzədən sizlə öz şirkətimiz müqavilə bağlaya bilmərik. Siz Entranla müqavilə bağlayın. Biz tikilişi biz davam edib sizin evlərinizi təhvil verəcəyik. Və biz müqavilə bağlamağa gedəndə orada həm Entranın, həm Olympus'un nümayəndələri var idi hər ikisindən də. Neçə aydır siz kira pulu verə bilmirsiniz? Şəxsən mən ikinci aydır üzrə ala bilmirəm. Neçə ailədə neçə nəfərsiniz? Mən də 2 ailədir. Qızımın ailəsi, öz ailəm. Sizə neçə yəni, ev verirlər? 2 ev verirlər. Yəni mən... Ama hələ verib bitirə bilmirlər. Amma hələ ki, bitirə bilmirlər, başqa heç tikinti getmir. Heç bir insan görsənmir ki, orada kimsə işləyir. Biz də ümidli olaq ki, iş gedir, evimizi alacaq. Yəni 4 il keçib, o bugün də heç bir tikinti işi gedir. 4 ildir, 6 ildir, yəni çox çıxanlar var. Yəni bizim binada 4 ildir. 4 ildir, çıxanlar var. İndi sakinlərdən bildirdilər ki, həmin vaxt icra hakimiyyətinin nümayəndəsi də burada olur. Bəli, bəli. Yəni ki, burada Nərmanov icra hakimiyyəti altın fərqləri yoxa baxdırır. Bəli, bəli. Yenidən, məsələn, icra hakimiyyətinə müraciət edilmişsiniz ki, məsələn, bu sizi edir, pilot layihədir, siz bizi sövq eləyirdiniz ki, evlərinizə satıldı, nə bilim, şəhərin abarlaşılmış. Bununla bağlı icra hakimiyyətinə müraciət etmişsiniz mi?
Bir dəqiqə mən getmişəm, üzr istəyirəm, bağışlayın. Bir dəqiqə. Çirə pulumla bağlı getmişəm. Məni qapıda əməkdaş qarşılayıb, həmin o bizi söküntüdə iştirak edən əməkdaş. Götürüb şirkətə zəng vurub Asif müəllimə, üzr istəyirəm, Ziya müəllimə zəng vurdu, kirə pulumla bağlı. Biz gedirik ofisə, ofisdəki deyir ki, pulumuz yoxdur. Mən sizin kirə pulu verənmirəm, yoxdur. Dəqiq deyir ki, yəni yoxdur. Götürdüm biz Ziya müəllimə, biz yığırıq, bizə cavab vermir, heç bir vətəndaşa cavab vermir. Götürür, çoxsuna da acı cavab verir, heç telefonu söndürür. Deməyin, narahat eləyirsən, bazar günüdür, 6-cı günüdür, işdən sonradır. Amma evdən bizi çıxardanda yanında qoçu dəstəsindən gəlirdi, yanında axrayla gəzirdi. Qadın demirdi, uşaq demirdi, qabağına qatıb sürüyüb zoruna çıxardırdılar. Amma indi kişi-kişi danışırlar ki, vermirik, pulumuz yoxdur. Yəni, Enturan şirkəti gələndə biz niyə razılaşmırdıq çıxmağa? Çünki Enturan şirkəti ilə maraqlandıq. Bu yeni açılmış şirkətdir. Nizamnaməsində cəmisi hesabında 10 manat pulu var. Rəhbərliyi, heç bir tikinti təcrübəsi yoxdur bunun. Ümumiyyətlə, orada rəhbərlikdə təmsil olan adamlar. Bir nəfər mühəndis tapıb gətirib orada eləmişlər. Mühəndislə də maraqlandıq. Yəni, bunun ümumiyyətlə tikintidən, bina tikintisindən heç bir anlayışı yox idi. Soram, Enturan şirkətindən soram. Olympus gələndə. Biz Olympus şirkəti ilə maraqlananda gördük ki, Olympus şirkətinin bizdən əvvəl başladığı bütün layihələri yarımçıq qalıb, mübahisəlidir, məhkəmə predmetidir və bir neçə cinayət işi açılıb Rafael Qarayevə. Rafael Qarayevin internetdə vuran kimi Rafael Qarayev bir neçə bu adamın adı sanki bu tikinti şirkətinin rəhbəri deyil, quldur dəstəsinin başçısıdır. Özünün qohumları ilə bir neçə baxırsınız ki, internetdə vuran kimi çıxır. Rafael Qarayev, Mahir Qarayev, cinayət işləri, nə bilim, orada dava elədi, elmlərdə layihə başlayıblar, orada çox böyük dava dalaş olub, problemlər olub, hətta indiyəcə məhkəmədə olan işlər var, ödənməyən məbləğlər var, Batandaşda olub, Nəsimi layihəsində olub. Yəni biz də bəzən bu tikinti şirkətləri bu televiziya kanallarında vətəndaşları borclu çıxardırlar ki, hansısa bir, iki, üç vətəndaş çıxmır, və şirkətə ziyan vurur. Vətəndaş maraqlananda şirkətlə, mən deyiləm sizsiz, belə bir layihədə gəlib ev alarsınız. Mənə qəribə gələn odur, biz çıxmaq istəmirdik, bizi zorla çıxartdılar. O heç. Yəni 2018-ci ildən 2020-ci, 2021-ci ilə qədər bir neçə işdə hal-hazırda da məhkəmələrdə işlər gedir. Onu da yaddan çıxardırıq. İndi hüququmuz pozuldu, elədi. Yenə bir il bundan qabaq gəldilər, xahiş elədilər ki, tikintini davam elətdirmək üçün əgər geri çəkilin, şikayət eləməyin hüquq mühafizə orqanlarına. Bundan bu layihəni başladılar. Bundan Nobel proyektində layihəsində də problemlər var. Bu layihə gedə-gedə Zabitlər Parkında layihə başlayıblar. Böyük-böyük reklamlar eləyirlər. Yadımıza düşür ki, bizim də Olympus Park Zabitlər Parkı. İndi gedib Sumqayıtda tikintiyə başlayıblar, evləri satışa çıxardırlar. Yəni, burdan da müraciət eləyirəm vətəndaşlara. Ev alanda ehtiyatlı olun, bizim günümüzə düşmək istəmirsinizsə, maraqlanın, o ev aldığınız şirkətin keçmişi ilə maraqlanın. Görün, bu başladığı layihələri bitirib, bitirməyib. Şəxsən biz bəzən deyirlər ki, biz pulla almamışıq evi. Pulla alsaydıq, yəqin ki, almazdıq. İnternetdə bir dənə 5 dəqiqə göz gəzdirəndə bu kifayət eləyir. İndi hal-hazırda, yəni bütün layihələr, Olympus'un bütün layihələri demək olar ki, problemdir. Bu yaxınlarda da televiziyada da baxdıq, neftçilərdə tikdiyi də binada böyük problemlər var. Hamısı yarımçıqdır, kupça ala bilmirlər, çıxarış ala bilmirlər. Orada ev alan vətəndaşdır. Adım Seymurdur, 28-də bu layihədə əvvəl yaşamışıq. 2.28 ünvanında. Biz burada 90-cı ildən yaşayırıq. Buranın yerli sakinlərindənik. 2018-ci ildə Enturan şirkəti gəldiyi zaman bizimlə danışdı ki, biz şəhərin mərkəzində tikəcəyik, sizə yaxşı yerlərdə ev verəcəyik və s. və ilaxır. Amma hansı ki, biz zaten şəhərin mərkəzində yaşayırıq da. Siz gəlib şəhərin mərkəzindəki yeri alıb bizim evimizi tikməyə çalışırsınız. Güya bizə minnətlə ki, biz sizə daha geniş evlər verəcəyik. Hansı ki, biz artıq 6 ildən çoxdur ki, biz kiçik bir kirayə evdə yaşayırıq. Hansı ki, əvvəlki evimiz daha yaxşı idi. Buyurun. Sizin yaşadığınız evlər həqiqətən mi istismara yararsız idi? Xeyr, xeyr. Tamamilə istismara yararlı binalar idi. Və hətta, bəli, indi düşünün ki, binanın qalınlığı 80 sm olan bir bina idi. 4 mərtəbəli. Bəli, 4 mərtəbəli. Hətta 4-cü mərtəbəsində padvalı olan bir bina idi. Yəni padvalda 1.20 olardı da hardasa. 1.20 hündürlüyü olan bir padval idi. Bizimlə razılaşmağa çox gəlindi, amma biz araşdırırdıq ki, Olympus şirkəti layihələri çoxu yarımçıq qalıb, tikilə bilmir. İnternetdə araşdırdığımız zaman da görürdük ki, şikayətlər çoxdur.
Buna görə də razılaşmaq istəmirdik. Amma müəyyən müddətdən sonra artıq yavaş-yavaş gördük ki, binada yaşanılası vəziyyət deyil, onlar sökürlər, təzyiq baş verir və s. və ilaxır. Bizim də bir evimiz paylı mülkiyyət idi. Bu səbəbdən də biz iki bank hesabından iki ayrı kupça kimi bizə ödənişlər olunurdu aylıq kirayə də. Bu kirayələr 2 il müddətində normal vaxtında ödəndi. Artıq son il yarımdır ki, biz aylıq kirayələrimizi vaxtı-vaxtında ala bilmirik. Və hər ayın 6-sına, 7-sinə, 8-sinə kimi əvvələ ödənilirsə, bu günləri artıq 20-si, 25-i ödənilmir və son bir ayda da almamışıq artıq. Aldıqlarımızı da ki, gecikmə ilə alırdıq. Ha, indi bizdə bəzilərində 2 aydır, 3 aydır, bizdə belədir. Zəng etməsə ümumiyyətlə köçürülmə edilmir. Hər dəfəsində deyilir ki, bizim maddi sıxıntılarımız var, şirkətdən bəzən qaynaqlanmayan problemlərdir, vergi xidməti blok qoyub hesabımıza və s. və ilaxır. Amma hansı ki, əgər sizin maddi sıxıntınız varsa, investisiya sıxıntınız varsa, siz Sumqayıtda bu layihələri necə icra edirsiniz? Necə yeni bir bina tikməyə çalışırsınız? Yəni, bunlar hamısı sual doğuran bir məsələlərdir. Yəni, belə, bizim burada 2 mənzilimiz var, mənzilin birinin ödənişini özümüz edirik. Digərini isə şirkət bizə sakin kimi verib. Biz öz aldığımız evin ödənişini vaxtı-vaxtında edə biliriksə, siz bizim kirayəmizi niyə vaxtında ödənmirsiniz? Yəni, bunlar hamısı sual doğuran məqamlardır və şirkət rəhbərliyindən də bizə kömək edilmir. Və dünyanın nəhəng layihələrindən olan COP29 keçiriləcək Azərbaycanda ki, bu bilirsiniz, çox böyük bir layihədir, ekologiya ilə bağlı. Və bizim də bu tədbirin keçiriləcək məkan ətrafıdır bura və burada tamamlanmamış tikililər var. Yəni, bəs yaxşı, bu tamamlanmamış tikililər şəhərin görüntüsünə xələl gətirmirmi? Bunlar şəhərlə yanaşı, ölkənin imicini xələl gətirmirmi? Yəni, mən əminəm ki, müvafiq qurumlar bununla bağlı bir tədbir görəcək, inanırım.